Prezident İlham Əliyev qadın və yetkinlik yaşına çatmayan məhkumlar üçün yeni inşa olunmuş müasir penitensial müəssəələrlə tanış olub. Ötənəsinin 30-cu illərində inşa olunmuş və dövrün tələblərinə cavab verməyən müəssəələrin əvəzinə inşa edilmiş yeni müəssəələrdə məhbusların saxlanılması üçün nümunəvi şərait yaradılıb. Onların faydalı işlər məşğul olmaları üçün istəsalat sahələri təşkil olunub. İstirahət, psixoloq, ibadət və digər otaqlar ayrılıb. Hər ki müəssədə məhkumların hansüdə vaxtların səmərəli keçirilməsi məqsədi ilə idman sahələri, təhsil və peşi ixtisaslarının yerləşmələri üçün lazımi infrastruktur yaradılıb. Burada zəruri ədəbiyyatla təchiz olunmuş kitabxana, oxu zalı və kompüter otağı var. Prezident İlham Əliyevin diqqət və qayğısı sayəsində cəmiyyətimizin həssas təbəqəsi olan qadın və yetkinlik yaşına çatmatmayan məhkumlar üçün yeni penitensiar mə살ələrin tikintisi ölkəmizdə aparılan köklü islahatların tərkib hissəsidir. MÜZİK Məscədin 2 mərtəbəli tip sanitariya hissəsində həkim otaqları Müasir avadanlıqlarla təchiz edilmiş müayinə, diaqnostika və stomatoloji kabinetlər, laboratoriya, aptek, pediatri üçün və digər yardımçı otaqlar yerləşir. Məssələlərin arasında inşa olunmuş 2 mərtəbəli məktəb binasında sinif otaqları, yanaşı, əmək, kompüter və digər otaqlar, idman zalları yerləşir. Burada yaradılmış şərait məhkumların xüsusi ilə yetkinlik yaşına çatmayanların təhsil və peşə ixtisas almasına imkan verir. Dövlət başçısının istehsal sahələri genişləndirilməsi bu fəaliyyətə səbəb qaralan iş adamlarının cəlb edilməsi ilə bağlı tapşırıqlarına uyğun olaraq yeni müəssisədə yaradılmış istehsal bölməsində məhkumlar toxuculuq, xalçaçılıq, biçmə, tikiş və şirniyyat xətlərində çalışacaqlar. Azərbaycan dövlətinin siyasi kursunda humanizm başdıracaq prinsiplərdən biridir. Prezident İlham Əliyevin bu vaxtədək imzaladığı 35 əf aktı ilə 6000-ədək məhkum bağışlanıb. Birinci vitse-prezident Heydər Əliyev fondunun prezidenti Mehriban Xanım Əliyev an təşəbbüsü ilə qəbul olmuş 4 dörd amnistiya aktı isə 40 mindən çox insanı əhatə edib. Cəfər günü münasibəti ilə elan edilmiş bu ərəfədə icrası başa çatan amnistiya aktı isə dövlət varisinin humanizm siyasətinin növbəti təzahürü olmaqla daha böyük əhatə dairəsi görə fərqlənib və 15 minləcə şəxsə şamil olunub. Eyni zamanda ölkədə ədliyyə sisteminin müasirləşdirilməsi ilə bağlı aparılan islahatlar çərçivəsində penitensial xidmətin fəaliyyəti təkmilləşdirilir. Cəza siyasəti humanizləşdirilir. Məhkumların hüquqlarının qorunması, saxlama şəraitinin tibbi və digər təminatların yaxşılaşdırılması üçün ardıcıl tədbirlər görülür. Eyni zamanda həbsxərlərdə saxlanılan şəxslərin hüquq və azadlıqlarının genişləndirilməsi haqqında ayrıca qanun qəbul olunub. Cəza siyasətinin humanizəşdirilməsi məqsədi ilə cinayət qanunvericiliyinə 600 ədəd dəyişiklik edilib. Bir çox əməllər dekriminallaşdırılıb və 2100-ə yaxın məhkum cəzadan azad olunub. Eyni zamanda məhkumların azad cəmiyyətdə tam hüquqlu üzv kimi qayd daim diqqətdə saxlanlanaraq onların sosial adaptasiyası ilə bağlı xüsusi qanun qəbul olunub. Vaxtından həbs şərti azad etmə institutunda effektiv tətbiq edilərək son 2 ildə 3500-dən çox məhkum vaxtından əvvəl şərtə azadlığa buraxılıb. Xatırladarkı, Bakının zabrad kəsəbəsində yeni sintetik təbricidxanası, Naftxova müxtar respublikasında və Şəkidə müasir penitensial kompleksləri inşa olunub. Gəncə və Lənkəran şəhərlərində, hətta paytaxtın Umbaku kəsəbəsində belə məsələlərin tikintisi aparılır.